Hüquq-mühafizə orqanlarımız Millət Vəkili Fazil Mustafaya qarşı terror aktının təşkilatçılar və icraçılarının kimliyini qısa müddətdə müəyyənləşdirdi. Bu qanlı cinayətlə bağlı digər təfərrüatlar da üzə çıxır. Tam əminliklə deyə bilərik ki, bu terror aktı da Tehran hökumətinin Azərbaycana qarşı dövlət səviyyəsində başladığı terror siyasətinin növbəti iyrənc təzahürüdür. Bu namərdlikdir, çünki həmişə kimsə arxadan vurmaq namərdlik sayılıb. Görəsən, İslam ölkəsi İran rejimi bu cür arxadan zərbə vurmağı kimdən öyrənib? Millət vəkili Fazil Mustafaya qarşı törədilən terror aktının izlərinin də Molla rejimini aparıb çıxaracağına dair ehtimallar onsuz da var idi. Artıq cinayət hadisəsi ilə bağlı verilən məlumatlarda deputata qarşı suyu qəstin Tehran hökumətinin Azərbaycanda yaratdığı öz casus şəbəkəsi vasitəsilə reallaşdırdığı bildirilir. Təəssüf ki, bu dəfə də ehtimallar doğru çıxdı. Təəssüf ki, bəlli oldu ki, rejim Azərbaycana qarşı elan olunmayan müharibəsini, dövlət siyasəti səviyyəsində başlatdığı terror cinayətləri silsiləsini hələ də davam etdirir. Cinayətlə bağlı açıqlanan təfərrüatlar, məsələn, sui-qəstin siyasi sifarişli mahiyyəti, icraçıların şəxsiyyəti, tətbiq olunan taktika və metodlar bu qanlı aktın arxasında da İranın xüsusi xidmət orqanlarının, xüsusilə də Sepahın dayandığına qətiyyən şübhə yeri qoymadı. Təkcə ona görə yox ki, Sepaha bağlı Telegram kanallar az qala hadisə ilə eyni vaxtda, hətta Azərbaycan mətbuatından da əvvəl qanlı terrorla bağlı məlumat yaymışdılar. Elə hadisənin necə və kimə qarşı, həmçinin hansı tarixdə törədilməsi də Tehran hökumətinin Azərbaycana ismarışı olduğuna şübhə yeri qoymurdu. Amma Tehrandakılar anlamalı idi ki, müasir dünyanın ən amansız faşizminin siması olan işğalçı Ermənistan da dövlət səviyyəsində Azərbaycana qarşı indiyə kimi şantaj, təzyiq, deportasiya və terror siyasəti həyata keçirib. Dinc mülki azərbaycanlılar yolda, izdə, işə gedərkən, evdən gələrkən metroda, avtobuslarda baş verən partlayışlar nəticəsində terrora məruz qalıblar. Və bütün bunlar Azərbaycan xalqının iradəsini sındıra bilməyib. İndi eyni ilə Ermənistanın yolu ilə gedən Tehran rejimi, təəssüf ki, hələ də bu cür qanlı taktikanın faydasızlığını dərk eləmir və sadə azərbaycanlıların təfəkküründə vəhşi ermənilərlə bağlı formalaşan assosiasiyalara şərik çıxır. Ona görə də haqlı olaraq Azərbaycan ictimaiyyətində İran da Ermənistanla eyniləşdirilir, bir medalın iki yüzü kimi lənətləndirilir. Məhz bu səbəbə görə də hazırda İrana işləmək, onun xüsusi xidmət orqanları, dini ideoloji mərkəzləri ilə əməkdaşlıq eləmək elə Ermənistana işləmək kimi bir şeydir. Çünki İran buradakı casuslar vasitəsilə əldə etdiyi kəşfiyyat məlumatlarını Ermənistanla bölüşməyə heç zaman xəsislik etməyib. 44 günlük vətən müharibəsi zamanı əsgərlərimizin qanı bahasına başa gələn hərbi məlumatların düşmən Ermənistana ötürüldüyünü yəqin ki, yaddan çıxarmamışıq. Onsuz da Tehranın buradakı bütün casus şəbəkəsi də, onların rezidentləri də gec və ya tez ifşa olunacaq. Və öz xalqına xəyanət edənlər hökmən layiqli cəzalarını alacaqlar. Çünki Azərbaycan xalqı dostluğu da düşmənçiliyi də etməyi yaxşı bacarır və xəyanəti də heç zaman bağışlamır. Odur ki, obyektiv və subyektiv səbəblərdən İranın xüsusi xidmət orqanlarının tələsinə düşən vətəndaşlarımız nə qədər ki gec deyil, tutduqları əməldən geri çəkilməli, başqalarının da həyatını puç etmədən könüllü şəkildə haqlarında hüquq-mühafizə orqanlarına məlumat verməlidirlər. Əks təqdirdə çox gec ola bilər. Vüqar Bektaş, Aygün Rəsulova, ATV Xəbər.